Aztelekom gösterdiği hizmetlerin optimallaştırılması ve hizmet keyfiyetinin artırılması məqsədilə ölkə daxili, mobil ve beynəlxalq danışıqlar hizmetlerin sifariş əsasında gösteren 107 hizmetinin fəaliyyətini 6 iyul tarixindən itibaren dayandırır. Dayandırmasının əsas səbəbi xidmət artıq aktual deyil və sifarişi sayının azalmasıdır. Qeyd etmək istəyərdim ki, stasionar telefon vasitəsilə mobil və ölkə daxili zənglər üçün 0 kodunun, beynəlxalq danışıqlar üçün isə 00 kodunun aktiv olması kifayət edir. Bu kodların aktivləşdirilməsi üçün müştərilər yaşadığı ünvan üzrə Aztelekomun müvafiq filialına müraciət edə bilərlər.